Artık azaldan da açmışken bu günlerde Bakı Naxçıvan Avrasiyasının bahalaşması da var, narazılık var. Bunun ne iqtisadi əsası var idi? Bunu niye artırdılar? 10 manat artırıblar. Ne iqtisadi əsası? Azalın rəsmi açıqlaması mövqeyi budur ki, Nazirlər Kabineti her sərnişinə 20 manat dotasiya verir. İndi bunu 10 manata salıb. Belə bir qərar var mı Nazirlər Kabineti? Mən görmədim. Nazirlər Kabinetiniz nə saytında, nə rəsmi açıqlamalarda. Açığı belə bir qərar görmədim. Biz də rast gəlməmişik. Amma Azalın mövqeyi budur ki, 20 manatın əvəzinə 10 manat verirlərsə, məntiqlə mən də 10 manat biletin qiymətini artırmalıyam. Amma Azalda problem nədir də? İndi Azal elan eləməli idi ki, məsələn, Bakıdan Naxçıvana bir sərnişinin daşınma xərci nə qədərdir? Nə qədər aviya kerosin yandırılır, təmizlik işlərinə nə qədər, security xərcləri, təhlükəsizlik xərcləri nə qədərdir, pilotlara nə qədər maaş, yəni bir reysin qiyməti nədir və onun bir nəfərə düşən payı nə qədərdir? Bugünə qədər nə Metropolitendə, nə Azalda, nə başqa dövlət şirkətlərində, bu sərnişin daşıma ilə məşğul olan şirkətlərdə bir nəfər sərnişinin daşıma xərcinin necə hesablandığı haqqında heç bir məlumat bugünə qədər biz ala bilməmişik. Amma halbuki bu bizim haqqımızdır. Niyə haqqımızdır? Çünki bunlar dövlət şirkətləridir. Dövlət şirkətləri subsidiyanı hardan alır? Büdcədən. Biz də vətəndaş olaraq büdcənin vergi ödəyicisiyik. Deməli, bu kommersiya sirri deyil, kommersiya sirri ola bilməz və bunlar açıq şəkildə vətəndaşlara elan eləməlidirlər ki, bir sərnişinin Bakıdan Naxçıvana daşınması xərci, məsələn, 5 manatdır, 10 manatdır, 15 manatdır. Artırsın da. Nə artıb? Məsələn, deyə bilərdilər ki, aviakerosinin mi qiyməti artır? Yeni təyyarə mi almışsınız? Bəli. Və yaxud da yeni xidmət növünü təklif edirsiniz? Məsələn, əvvəl bulku verirdiniz, uçuşda indi toyuq əti verirsiniz, balıq verirsiniz. Məsələn də, nəsə verirsinizsə, bunun əvəzinə ödənişi də artırırsınız. Amma heç nə dəyişməyib baxın. Və məsafə olaraq, məsələn, İspaniyada, Fransada, istənilən Avropa ölkələrinin daxili reislərinə baxanda Bakı-Naxçıvan məsafəsi ilə bağlı. Belçika-Macaristan, 50 avrodur. Hətta mən daxili reis, bu bizim daxili reisdir. Təxminən Belçika-Macaristan, Avropa Birliği daxilində ən yaxın məsafə. Hətta ölkələrin daxili reisi lap belə ucudur. Orada 50 dolar. Məsələn, mən Barcelonadan Madridə uçmuşam 10 euroya. Nə danışdı? Təyyarə ilə. Təyyarə ilə. Barcelonadan Madridə 14-cü, 15-ci il idi. Hələ neft qiymətləri hələ bahaydı o vaxt. Yəni, indiki kimi idi, mən onu demək istəyirəm. Bəli. Yəni, ölkə daxili reislər daha ucuz olur. Doğru. Hər il həmişə daha ucuz olur. Bu da başqa alternativi də yoxdur, axıq. Quru sərhədlər bağlı, insanlar İranla... Söhbət həm də Naxçıvandan gedir, blokada vəziyyət çəkilir. Sənin anklav ərazindir, sənin blokada şəraitindədir, Ermənistan var orada, İran məsələsi var, başqa məsələlər var. Yəni siz dövlət olaraq zatən bunu dotasiya ilə eləməlisiniz, ya da heç olmasa quru sərhədləri açın, quru sərhəd vasitəsilə avtobuslarla, avtomobillərlə əvvəlki illərdə olduğu kimi, pandemiyadan öncəki illərdə olduğu kimi, əhalinin bir seçənəyi olsun ki, hə, yaxşı 60 manat, doğrudan da elədir. İndi təsəvvür edin ki, 5 nəfərlik bir ailə yay aylardır. Naxçıvana atasını, babasını görməyə gedirlər, dincəlməyə gedirlər, bir 2 həftə, 3 həftə qalmağa. 5 nəfərlik ailəyə 300 manat eləyir. Bu böyük məbləğdir. 5 nəfərə 100 manat artım demək. Bəli, yəni bu... 50 o tərəfə 50 verir. Amma heç olmasa avtobusla getsələr, qabaq bilmirəm, 8-10-12 manat arası dəyişir. 12-12 manat olub. Yəni, bu daha ucuzuydu, qat-qat daha ucuzuydu. Məsələn, bir biletin, bir təyyarə biletinin qiymətinə bunlar avtobusla gedib Naxçıvana çıxa bilərdilər. Bu alternativi də vermir axı dövlət.